Sağ olun dostlar. Hoş gördük her birinizi. Dostlar bugün şirniyat günümüzdür. Bugünkü günümüz ancak şirniyat hazırlayırıq. Çok maraqlı şirniyatlarımızdan. Demek peroqdur. Təzə dəmlənmiş, dəmlən, hazırlanan, bir də mürəbbə suyla hazırlanan maraqlı bir şirniyatdır. Keçmişin şirniyatıdır. İnşallah ki bəyənərsiniz. Bir de yine mürəbbə suyundan sayda bir keçeniyadır. Yine maraqlı uşaqlar için kekistler hazırlayacağım. O da dadılıdır, saydadır. Üç tür şirniyatımız var. İnşallah ki hamısını beğeniriz. Allah'a şükür ağır geri geldi. Dostlar demek dəmli pirok için ne lazımdır? Birinci ondan başlayaq. Bir istekan dəmlənmiş təzə qara dəm. 6 xörək qaşığı istənilən mürəbbə şirəsi, 2 ədəd yumurta, 60 qram əridilməmiş kərə yağı, əridəcəyik amma tam yox, 1 ədəd vanilin, ondan sonra 200 qram şəkər tozu, 1 çay qaşığı da qabartma tozu və yaxud çayın soda. Haradasa 2 stəkan, 2 stəkan yarım da un. Əvvəlcə yağımızı qoyaq, biraz ərisin. 2 ədəd yumurtaya 1 stəkan şəkər tozu tökürəm. Yağımızı əritdik, yanıb. Qoymuruq ki dağ olsun, sadəcə belə isidib biraz yumuşaldırıq. Yağımızı da yaxşı qarışdırdıqdan sonra mürəbbə şirəmizi əlavə edirik. Dəmimizi əlavə edirik. Hələlik 2 stəkan unu əlavə edirəm. Azlıq eləsə yarım stəkan da tökəcəm. Unu həmişə azlıq əlavə edən ki qatılığını yanıb bədənini biləsiniz. 1 ədəd vanilin. 1 ədəd də qabartma tozu. İki stəkan unumuz azlıq elədi, yarım stəkan da tökürəm. Yəqin ki, mürəbbəmizin şirəsi sıyıq olduğuna görə onu biraz artıq aparır. Əgər mürəbbənin şirəsi qatı olsa, iki stəkan un bəs edir. Bir az da un tökürük listin içine ki yani doğrayan da rahat çıksın. Dostlar, indi də keksimizi hazırlayırıq. 4 ədəd yumurta. 2 stəkan şəkər tozu.
1 stəkan soyuq süd, 1 stəkan duru yağ, 1 olana qədər demək, un tökürük. Haradasa təxmini yarısını, xəmirin yarısını kakaolu, yarısını sayədə ağ eləyəcəm. O içinə də belə doğranmış qoz fındıq ləpəsi gedəcəm. Bir dolu çay qaşığı soda tökürəm. Hələlik yenə 2 stəkan un ələdim. Az-az əlavə eləyək. Dostlar, dəmli pirokumuz bişdi. İndi üzəri üçün zövqə görə doğradığım bu çərəzdən haradasa yarım stəkandan artıq demək qatılaşdırılmış, qaynadılmış malakodu bu çərəzdən də içinə qatıram. İstəsəz cem də edə bilərsiniz. Və yaxud qatılaşdırılmış, qaynadılmış malakodan və ya ayrı malakodan da üzərinə zövqə görə tökə bilərsiniz. Və yaxud da şaqala sosu hazırlaya bilərsiniz. Üzəri üçün, dekor bəzək üçün, bax belə kiloluq şaqalatdan üzərini bıçaqla kəsib tökürəm. Daha da gözəl, maraqlı görünsün, həm də dadlı olsun. İndi qoyaq soyuducuya, biraz donsun. Yəni üzünü şaqatı donsun, götürək. Xəmirin bir qismini ayırdım. Bura 2 dolu çay qaşığı kakao əlavə edirəm. Dostlar, bu da elə bilin ki, mini balaca keksi, azı ki, zebra keksi hazırlayırıq, büyük. Bu da bunun balacası. Uşaqların sevimlisi çox maraqlıdır, həm dadlıdır, həm yüngül hasat. Demək, yenə sobamız istidir, pirokumuz pişir. Bunu da 150-160 dərəcədə pişir. Dostlar, indi də üçüncü şirniyyatımı hazırlayıram. Bu şirniyyat da sadə bir dadlı şirniyyatdır. Bu da köhnənin şirniyyatlarındandır. Bizə lazımdır 2 dənə yumurta. Demək, 2 stəkandan 1 barmaq aşağı şəkər tozu. Yarım stəkan duru yağ. Yarım stəkan mürəbbə şirəsi. Yarım stəkan süd, çəkilmiş 1 stəkan qoz ləpəsi, ardısa təxmini 4-5 stəkan un, 1 paçka yarım da qabartma tozu. Yəni 2 stəkan dedikdə, baxın, stəkan dolu olmayan şəkər tozu,
koyacağım. Dostlar, kabartma tozum bir dənə qalıb. Məcburu yarım çay qaşığı da soda əlavə edirəm. Beş stekanda cəmi un istifadə elədim. Baxın, belə yumuşaq. Çünki qaldıqsa mürəbbə şirəsi var. Özü bəkəyəcək. Çox un lazım. İstifadə eləmək lazım deyil. Belə balaca-balaca kündələr götürürük. Əlimizlə düzəliş veririk. Belə də nazik yayırıq. Bunu da yine sobamız istedi. 150-160 derecede pişiririk. Kekslerimiz de pişti. Çok güzel, yumuşak. Mürəbbə suyundan olan şirniyyatımız da pişti. Çok kövrək, güzel. Şimdi ben istedim bunun üzerine şokolat eləyəm. Şokolatımız da bayağı ki kilo şokolatımızdandır. Buxarın üstünde erittim. Qalan doğranmış ləpəmizi de sinə tökürəm. Təxminən bir xörək qaşığı da duru yağ tökürəm. Hazırladığımız şokoladı belə peçenyelarımızın üzərinə tökürük. Tez-tez eləyək ki, donmasın. Şokolad donmamış. Üzərinə də yeni dekor üçün ağ kokosdan tökürəm. Biraz da yaşlı renk kokosu elif dökeceğim. Yaşıl daha da güzel göründü. Bu şirniyyatımız da hazırdı dostlar. İndi bunu da yine soyuducuya koyuram. Donsun. Sonra çay süfrəsinə servis edeyim.
Şarganatlı demeyi olan petinyamız, artıbıcı donu, dəm çayıyla hazırladığım demək, pirokum da artıq üzündə şokoladımın da donub gözəl. Kekislərin də yarısını dostlar demək üzünü pudraladım. Uşaqlar pudralı sevmir deyə yarısını da etmədim. İndi sıvalarımız da qaynayır. Hamısını doğrayım, hazırlayayım. Süpürədə dadına baxsınlar. Şagalat bir-birinə dondurur. Dostlar, həqiqətən ətri çox gözəldir. Dəmlədiyim demək çay, qara çayın ətri çaydan etmişdim. Həqiqətən də çox gözəl ətri var. İnşallah ki, içi də, dadı da gözəl olar. İçi də çox gözəl çıxıbdır. Dostlar, qeyd elədiyim kimi, bugün şirniyyat günümüzdür. Bir-birindən dadlı, maraqlı, çeşitli şirniyyatlar hazırladım. Çox sayda, asan, indi məktəblər açılır. Əsl elə uşaqların məktəbə uyğun, dadlı, demək, quru şirniyyatlardır. Uşaqlarınıza hazırlayıb, məktəb üçün çantalarını boya bilərsiniz. Hazırlayan hər kəsə nuş olsun, göz haqqınızı da halal edin. Araq çay şirniyyatı. Ki dobrý šin čo ide keď aj. Əzilə-əzilə, kiç videodur ki, soruşursunuz ki, baba hanı, baba niyə görünmür? Baba uzun müddət olar, demək 40 ildir ki, çay çişləyib. Müvəqqəti demək, işləri bağlanmışdı, işə getmirdi. İndi təzə işləri açılıb, öz qardaşı oğlunun bir kiçik kafesi var. Evdə qala bölmür, darğın. Əslində biz istəmirik işləməyini. Ancaq özü məşğul etsin, gün orta saat 12-də gedir, axşam saat 9-10-a kimi. Ona görə baba çəkilişlərində şirək eləyə bilmir. İndi bugün babanı evdə saxlamışıq ki, izləyicilər çox yaxın qalırlar. İzləyicilər demək,
Çok garipsiyorlar babacığım. Çok sağ olun deyirik babacığım Darxanlar. Allah razı olsun. Allah bütün büyükleri evden eksik eləməsin. Sağ olsun. Çörəklər nə qəşək çıxarır. Kim hasından istəyir götürür? Hasından bir yemək. Ben özüm götürüyorum. Bu dəm çayından pişir. Görün dağı mı? Aynen. Qara çayından. Süd əvəzi, qatıq əvəzi elə bir qara çayından. Pişirdim, təzə dəmlənmiş, bağındaki dəmlən onunla yoğulmuş. Yani süt əvəzi, qatıq əvəzi onunla pişirmişim. Keksin bizə çox yoğulmuşdur. Qəşək dadı var. Dəmlən, o qara çayı şeyli dəmdi, iyili dəmlən dəmlənmişim. Dostlar, bütün şirniyyatlarımın iç görüntüsünü göstereyim ki, necə də gözəl pişib. Demek bu şirniyyat haradasa satın alma priyanikleri hatırladır. Bu da çok güzel, sadə. Həqiqətən bunu da sevdim. Adlı bir şirniyyatdır. Bir dənə dəmlə olan şirniyyatımızı göstereyim. İç görüntüsü. Hamısı tam güzel şekilde pişib. Güzel kekslerden güzel. Ve mehterlerden güzel.